əminəm ki, bu 44 günlük savaşın məğlub tərəflərindən biri İrandır. Yəni, mən hər zaman demişəm ki, burada əsas məğlub olan tərəf Ermənistandır, müəyyən dərəcədə məğlub tərəf kimi Rusiyanı qeydiləmək olar. Amma bir daha təsdiq olunur ki, əsas məğlub olan tərəflərdən biri İrandır. İran öz davranışı bunu nümayişlətdirir. Amma buna, bu mövzuya keçərik, öncə onu qeyd edeyim ki, İranın bu davranışı yeni deyil axı. İran 1991-ci ildə Azərbaycan dövlət müstəqilliyini bərpa edəndən sonra narahatlığa başladı. Yəni, Azərbaycan ilk tanıyan dövlət Türkiyə oldu, daha sonra Pakistan tanıdı, Rumuniya və digər dövlətlər tanımağa başladılar. Tehran uzun müddət tərəddüd elədi Azərbaycanı tanımağa və çox çətinliklə onlara qərar verdilər Azərbaycanın tanınması var idi. Gördülər ki, artıq proses geri dönməz xarakter alıb, ondan sonra tanıdılar Azərbaycanı. Və bütün bu müddətdə də İran çox ciddi şəkildə Azərbaycanın mövcudluğundan narahat. Sadəcə olaraq mövcudluğundan narahat. Üstəlik də Azərbaycan bir uğurlu bir dövlət olacaqsa, inkişaf edəcəksə, bunun İranda yaşayan 10 milyonlarla soydaşlarımızın, Azərbaycan türklərinin əhval-ruhiyyəsinə, mövqeyinə nə cür təsir edəcəyindən İran ciddi, Tehran ciddi şəkildə narahat olduğu üçün bütün bu müddətdə faktiki olaraq İran Azərbaycanın uğursuz olmasında maraqlı olur. İran Azərbaycanın əsas düşmənçiliyini eləyən Ermənistana hər tərəfli dəstək verir. Bütün mərhələlərdə müxtəlif şəkildə dəstək verib və Azərbaycana bütün mərhələlərdə müxtəlif problemlər yaradır. Və ona görə də onların davranışı yeni deyil. Sadəcə olaraq 44 günlük savaşdan sonra yeni müəyyən məsələlər ortaya çıxdı. Və bunun ən önəmli bir iki məqamını vurğulayım. Ən önəmlisi odur ki, İran və sərhədlər Azərbaycan dövlətinin nəzarətinə keçdi. Prinsip etibarından bir dövlətin öz sərhəd ərazilərinin nəzarətinə götürülməsi qonşu dövlət üçün narahatlıq yaratmamalıdır. Bunun normal bir proses, ədalətli, qanuni bir proses kimi qəbul edilməlidir. Ancaq açıq aydın İran bundan son dərəcə narahat. Çünki o ərazilərin Ermənistanın nəzarətində olması, dolayısıyla ilə Rusiyanın nəzarətində olması ilə yanaşır. O ərazilər həm də İranın nəzarətindəyir. İran bizim torpaqlarımızda Ermənilərlə bir yerdə inşaat işləri görürdülər, sökürdülər, dağıdırdılar, neysə qururdular, alver edirdilər, həm legal, həm də ki, qaçaq mal üçün müəyyən malların gizli trafiki oradan təşkil olunurdu. Və bir anın içində, qısa bir müddətdə İran bütün bunları itirdi. İran bunu özünə qarşı ciddi bir zərbə kimi qəbul edir. Və üstəlik də ki, Zəngəzur koridoru məsələsi, İranın yenə də ciddi narahatçılığına səbəb olur. Çünki İran açıq şəkildə o Zəngəzuru bütövlükdə Azərbaycanı, Naxçıvanı Azərbaycandan ayıran və Azərbaycanı Türkiyədən ayıran önəmli bir geopolitik mövqe kimi, plastarm kimi qiymətləndirib hər zaman və indi orada yol açılması söhbəti gedir, yolların kommunikasiyasının açılması söhbəti gedir. Və İran bundan ciddi şəkildə narahatdır. Üstəlik də ki, bütövlükdə bütün bu dediklərimi ümumiləşdirsək, İran Azərbaycanın öz ərazilərini işğaldan azad edə bilən, öz torpaqlarına sahib çıxa bilən, güclü bir dövlət kimi nüfuzlanmasından narahatdır. Bunun həm bölgəyə təsirindən, həm də ki, İrandakı, yenə deyirəm, 10 milyondan Azərbaycanlıya olan təsirindən ciddi şəkildə narahatdır. Buna görə də İran öz əvvəlki siyasətini davam elətdirir. Ancaq burada mən bir şey deyim ki, əgər əvvəl bu savaşın 44 günlük savaşa qədərki müddətdə İranın bu davranışının hansı bir məntiqini düzgün olmasa da, yanlış siyasət olsa da, beynəlxalq hüquqa, qonşuluğa, münasibətlərə, dinimizə zidd bir davranış olsa da, müəyyən mənada hesab eləmək olardı ki, bir məntiqi var. Yəni, Azərbaycan məğlub olubdur Ermənistana, belə adın qoydular. Əslində, Rusiya bir məğlub olmuşdur, təəssüf ki. Və indi də İranda öz maraqlarına uyğun bölgədə fəaliyyət göstərir. O vaxtda bunu belə məntiqlə izah eləməyə bəlkə də kimsə cəhd eləyə bilərdi. Ancaq indi İranın bu davranışının heç bir məntiqi yox. İndi İran Azərbaycana qarşı bu addımları atmaqla faktiki olaraq özünün məğlub durumunu gücləndirir. Özünün Ermənistanla, qismən Rusiya ilə birlikdə məğlub bir dövlət olduğunu faktiki etiraf edir, bunu bəyan edir bütün dünya. Bu detalları indi o maşınların gəlib getməyi filan, İranın dövlət adamları
memurlar ne dediler, ne demediler, bunlar nasıl müzakerelemiyorlar. Ama halledici megam bundan ibaret ki, yine diyorum, İran bu davranışıyla özne ziyan ilgili ilk nöbette. Münasebetlere Azerbaycan'a bölgede sülh enlemanlara ziyan vurduğu gibi ilk nöbette özne ziyan vurur. Ve bu siyaset İran için yaxşı işine vədelemir. İran, mən isə bilirəm necə ki biz Ermənistan haqqında deyirik ki, Ermənistanın xilas yolu Türkiye ve Azerbaycan'la münasibetlerin normallaşmasından geçir. Eyni qayda mən İran'a da bu sözleri aid edirəm ki, İran'ın problemlerin həllinin əsas yollarından biri Türkiye'nin ve Azerbaycan'ın normal qonşuluq münasibetlerini bərqərar eləməkdir. Buna problem yaratmaq yox, buna bu prosesde iştirak eləməkdir, düzgün adımlar atmaqdır. Qalan məsələlər isə zaman özü göstərəcək, zaman həll edəcək ki, bölgədəki ümumi problemlər və hər dövlətin daxilindəki problemlər nə şəkildə həll olunur, o zaman göstərəcək. Bugün isə düzgün olan qərar bu qonşuluğa zidd addımlara son qoyub, Azərbaycanla və Türkiyə ilə normal qonşuluq münasibətlərinə başlamaqdır. Mən istəyərdim ki, İranın idarəçiləri bu gerçeği kabul edin. Aydındır. İsa Bey, burada size izleyicilerin sualları var. Ülvi Ekber adlı bir izleyici yazır ki, İsa Bey'e bile bir sual vermek isterdim. Sizce separatçılarsız Qarabağ'a nail olabilecek mi İsa Bey? Sual maraqlı sualdır ama yani separatçısız Qarabağ dedikler neyi nezere tuturlar? Yani eğer orada ermənilərin ağıllarını başlarına yığıb Azərbaycan dövlətinin vətəndaşları kimi davranacağı halda, separatçılıqdan imtina edəcəyi halda yaşamaqlarından söhbət gedirsə, bu kifayət qədər real bir nəticədir. Amma digər variant sıfır variantıdır. Necə ki, ermənilər Azərbaycanlıları o torpaqlardan, bizim dədəbaba torpaqlarımızdan çıxarmağa nail olublar. Və biz də ermənilərin Azərbaycan torpaqlarından tam şəkildə çıxıb getməsi xəttini seçsək, bu başqa bir yanaşmadır. Yəni ona görə də o dinləyən tamaşaçımızın sualında o separatçılığın ermənilərin birbaşa adlarını çəkirsə bir situasiyada, çəkmirsə başqa situasiyada. Yəni istənilən halda biz Milli Strateji 3-cü mərkəzi olaraq hələ keçən ilin sonlarına doğru bir konsepsiya təqdim etmişdik. Və həmin konsepsiyanı mən yenə də xatırlatmaq istəyirəm. Biz təklif edirik ki, Ermənistan və Azərbaycan bu məsələləri simmetriya şərti ilə həll etsinlər. Yəni, ermənilər, Qarabağda Azərbaycan arasında yaşayan ermənilər üçün hansı imtiyazları istəyirlərsə, hansı hüquqları istəyirlərsə, onlar eyni hüquqları, eyni imtiyazları Ermənistana qayıdacaq azərbaycanlı əhaliyə verməlidir, təqdim eləməlidir. Yəni, Qarabağda ermənilər yaşayacaqsa və onların Azərbaycan vətəndaşı kimi hüquqları üstəlik bəzi imtiyazlar olacaqsa, eyni hüquqlar və imtiyazlar da Ermənistana qayıdacaq bizim soydaşlarımıza verilməlidir. Bu, həm tarixi baxımdan haqqa, ədalətə xidmət olar. Çünki qanunsuz olaraq, qəddarcasına olaraq bizim soydaşlarımız oradan çıxarılıblar. Onların oraya geri qayıdıb orada yaşaya bilməsi haqqa, ədalətə xidmət eləyəcək. Bu baxımdan da düzgündür. Eyni zamanda mən hesab edirəm ki, bu olsa əgər, yəni bir simmetrik qaydada ermənilər bizim soydaşlarımızda orada yaşamağa, normal yaşamağa şərait yaratsalar və ermənilər bir qismi Qarabağda, Azərbaycan qanunlarına o şəkildə rahat şəkildə yaşaya bilsə, bu Ermənistan-Azərbaycan münasibətlərinin normal şəkildə formalaşmasına və inkişaf eləməsinə, yaxşılaşmasına imkan yaradacaq. Bu bölgədə sülhə, əmin-amanlığa xidmət edən bir məsələ olacaq. Əks təqdirdə isə bizim xəttimiz o olsa ki, buradan mütləq erməni arası çıxmalıdır əgər burada bizim dediklərimizi qəbul edəmirsə, bu təbii ki, daha çətin olacaq. Bu, Rusiyanın birbaşa müqaviməti ilə qarşılaşacaq. Çünki Rusiya Qarabağdakı erməniləri Azərbaycana nəzarət eləmək üçün bir vasitə kimi qəbul edir və görürsünüz ki, nəyin basın olursa olsun, oraya əlavə erməni ahazı gətirməyə çalışır, rəqəmləri şişirdirlər. Sabah onların ehtiyacı olsa, Rusiyanın özündə yaşayan ermənilərin də bir 5-10 min ermənini nəyinəsə inandırıb, məşğul edib, gətirib orada yerləşdirəcəklər ki, yox, burada erməni ahazı var. Digər tərəfdən də söhbət təkcə Rusiyadan getmir və bu müxtəlif səbəblərdən
bölgeye təsirləmək istəyən xarici digər qüvvələrin də bu məsələlərə müdaxiləsinə əlavə bəhanələr, imkanlar yarada bilən bir məsələ olacaq. Yəni, bu çox mürəkkəb bir məsələdir. Əslində qalsa bunu geniş bir şəkildə və açıq şəkildə, şəffaf bir şəkildə ictimai müzakirələrdən keçirilməliyi konsens tapmalıyıq. Çünki bu Azərbaycanın köklü maraqları ilə bağlı bir məsələdir.